Üzüm yarpağının tərkibində C, E, A, B6 vitaminləri və çoxlu minerallar var. 5 dənək yarpağında 14 kalori vardır. Üzüm yarpaqlarından qədim zamanlardan müalicə məqsədi ilə istifadə edilib. Üzüm yarpağı dəmləməsinin ishal, ginekoloji qanaxmalar, irinli vaginal axıntılar zamanı faydası böyükdür. Bu dəmləmə damar divarını möhkəmləndirir. Varikoz genəlmələr və ayaq damarlarında durğunluğu aradan qaldırır. Üzüm yarpağı qaynadılıb 1 ay müddətində içilərsə alkol qəbulunu kəsir. Bu müalicə üsulu alkoldan zərər görmüş orqanizmi təmizləyir, alkol zəhərlənmələrini aradan qaldırır. Üzüm yarpağı aşağıdakı kimi dəmlənir. 10-12 üzüm yarpağının üzərinə 200 ml isti su tökülür və 5-7 dəqiqə qaynadılır. İlıq halda içilir. Dəmləmənin orqanizmə bir çox faydaları vardır. Damarları möhkəmləndirir və damar keçiriciliyini tənzimləyir. Ağciyər xərçənginin inkişafını ləngidir. Üz dərisini cavanlaşdırır. İshalı kəsir. Qanaxmaları